mən işə gedirəm, bunları oxutura bilmirəm, necə oxutura bilmirəm, başdan su deyənə bilmirəm. Gəlirəm, bunlar yatırlar işdən sonra, ona görə istəyirəm ki, geçsinlər, oxusunlar, da qabağa geçsinlər. Tofiq 15 yaşı var, Emil 14, Elvin 13, Arif 8-9 arası da, 9-dur, obrusunda 8 yaşı var. Şeyin, balacan, 8 yaşı olduğunu. Amma istəyirəm bir yaxında olsun ki, mənim gediş-gəlişim olsun da uzaqlar düşməsinlər ki, həm özü ayrı istəmirəm də, hamısı bir yerdə olsun ki, görsünlər bir-birini. Bir-birinə də böyüklər gəlsin, balacalara baxsın, balacaların yanında olsun.